Birinci imamımız Həzrəti Əli, ikinci imamı xəbər aldıyım. Atına minəndə yel kimi əsən, üç günlük yolları bir gündə kəsən. İkinci imamımız İmam-ı Həsən, üçüncü imamı xəbər aldıyım. Kərbəla dəştinə gəldi Hüseyn, oxudu Quranı, açıldı zehin. Üçüncü imamımız İmam-ı Hüseyn, dördüncü imamı xəbər aldıyım. Səhər-səhər dağlar tökər abidin, dil bəsləyər din içində abidin. Dördüncü imamımız Zeynal Abidin, beşinci imamı xəbər aldıyım. Adları böyükdür, yolları ağır, bir dara düşəndə onları çağır. Beşinci imamımız Məhəmməd Bağır, altıncı imamı xəbər aldıyım. Gəldi üstümüzdən keçdi hər hadıq, dünya malı yığdıq, heç aparmadıq. Altıncı imamımız Cəhfər-i Sadıq, yeddinci imamı xəbər aldıyım. Quranda oxunur Əliyül Əzim, Davud qələm götür dərdimi yazım. Yeddinci imamımız Musa-i Kazım, səkkizinci imamı xəbər aldıyım. Səhər-səhər, hər səhər namaz qıl, qoymayla qəza, axır məşər günü verərlər cəza. Səkkizinci imamımız İmam-ı Rıza, doqquzuncu imamı xəbər aldıyım. Səkkizi cənnətdir, səkkizdir bağı, dolandırdı getdi onda bir dağı. Doqquzuncu imamımız Məhəmməd Tağı, onuncu imamı xəbər aldıyım. Bir neçə hümmətdir əlində sağı, çəksə Zülfüqarı bölər bu dağı. Onuncu imamımız Əli Yənnağı, 11-ci imamı xəbər aldıyım. Səhər-səhər dan yerləri əsbəri, müşkül olan bəndələri kəsbəri. 11-ci imamımız Həsən Əskəri, 12-ci imamı xəbər aldıyım. Şair deyər fikrim tamamdır tamam, möminlər könlünə salıbdır güman. 12-ci imamımız Sahib-əz-Zaman, qaimdə olanı xəbər aldıyım.